Salam aziz dostlar, siyasi arenadasınız. Bugünkü konuğumuz siyasetçi Fuad Qəhrəmanlı. Fuad Bey, hoş geldiniz. Hoş gördük Kamran Bey, sizi de tamaşaçılarımıza salamlayıram. Teşekkür ederim, Vətən TV'ye hoş geldiniz. Bence birinci defa bizim kanaldasınız. Ve öyle bir hadise etrafta baş verir ki, belə demək olar ki, illerle xalqımız, milletimiz bu məqamları gözləyirlər. Çünkü biz gözləyirdik, yani, bax, Ramiz Mehdiyev de geçsin, Əli Əhsənov da geçsə düzələcək, bax, Rövnək de bir dənə geçsə düzələcək. Bu hamısı getmək üzrə gedirlər demək olar ki, gedirlər. Ama deyirsən, çok yumuşak gedirlər ve o düzəlməyə, ümumiyyətlə düzəlməyə ümid var mı? Bu getməyə nə qədər qiymət verərsiniz? Əslində Kamran Bey, bu proses onu göstərdi ki, bir var nəzəri mülahizə irəli sürülür. Bir də var ki, biz artıq praktik prosesini özündə müşahidə edəndə görürük ki, bu şəxslərin, adını çəkdiyiniz şəxslərin getməsi ölkədə siyasətdə hər hansı dəyişikliyə gətirib çıxarmır. Baxın, bugün yeni kadrların biz fəaliyyətinə baxsaq, sosial müdafiə sahəsində Sahil Babayevlə bağlı yeni kadrda tutaq ki, hökumətin təqdim elədiyi güya yeni bir simadır. Ancaq nə qədər neqativliklər baş verir? Kütləvi surətdə pensiyaların kəsilməsi, insanlara, hətta qazilərə pensiyaların verilməsi zamanı onların nə qədər incidilməsi, heysiyyətinin təhqir olunması, qürurların aşağılanması. Bütün bu məsələlər onunla bağlıdır ki, əslində bu Sahil Babayevlə də bağlıdır, ümumiyyətlə siyasiyyətlə bağlıdır. Sahil Babayev məyər 210 min nəfərin təqaüdünü özlüyündən kəsə bilərmi? Sahil Babayev bu qədər deyir ki, bir il ərzində qazilərə verilməli olan pulun ləncidə bilərmi? Yəni bütün bunlar faktumdan ki, ləngidir, kəsir, onluq deyil, söhbət ondan gelir ki, Sahil Babayev o siyasətin icraçısıdır. Cahangir Hacıyev, səhv eləmirəm, Azal başlayıb, Cahangir Hacıyevdir. Soyadını səhv eləyə bilərəm, amma Cahangir Cahangir deyil. Cahangir deyil, Canik deyirlər, xalq arasında Canik deyirlər. Bu Canik oturub orada və Azala dövlət büdcəsindən davamlı dotasiyalar ayrılır. Onun hətta belə deyək də ən bahalı qiymətlər, biletlər Azərbaycan vətəndaşlarına satılır. Avropa qiymətlərindən bir neçə dəfə baha qiymətlərlə Azərbaycan vətəndaşlarına bilet satılır. Monopolist şirkəti bazarda heç kimi buraxmırlar. Avropa əslində ən ucuz qiymətlər Avropadadır, bilirsiniz. Bəli. Və yaxud da dəfələrlə, dəfələrlə, ziyanla, illərdir ki, bu qədər baha qiymət satmasına rəğmən, monopolist olmasına rəğmən Azalın hesabatlığı qoyulub mu cəmiyyət qarşısında? Bu pullar hara gedir? Bu qədər baha qiymətdə bilet satsın. Niyə ziyanın ili başa vurursan və dotasiya alırsan dövlət büdcəsindən? O da çox heyrətamiz bir məsələdir. Təsəvvür edin, Azaldan ucuz qiymət satanlar əgər gəlirlə işləyirlərsə və qiymət endirimlə rəqabət edirlərsə, necə olur Azal dotasiya ilə məşğul olur, ili başa vurur? Və yaxud da dövlət neft şirkəti, Azərbaycanın əsas məhsulu nədir? Neftdir də. Nefti çıxarıb satır. Hazır nefti satır. İndi neftlə bağlı deyir ki, bu günə qədər Azərbaycan acı təkər də istehsal edə bilmir. Yağı, tutaq ki, maşın, avtomobil yağlarını biz xaricdən alırıq. Elementar 95 benzin 95 heç istehsal 95 istehsal yoxdur. Elementar biz onu nefti məhsul istehsal edib daxili ehtiyaclarımızı ödəyə bilməmişik də bunların yaratmaz neft siyasətinin üzündən. Bu gün Azərbaycan neft məhsulları sahəsində xaricdən asılıdı. Nəinki bizdə olmayan məhsullarda. İndi bu qədər yaratmazlığın qarşısında hazır xam malı çıxarıb satır. Çıxarma maya dəyər bəlli, satma dəyər də bəlli. Necə olur ki, dövlət neft şirkəti ziyanla başa vurur? Və yaxud da Azərsu hər ili ziyanla başa vurur. Yəni dövlət şirkətlərin hamısı ziyanla başa vurur. Bu nə ilə bağlıdır? Yaxşı, bunun birində yararsız kadr oldu. Kadrlar da dəyişir, heç bir nəticə olmur, heç bir fərqli olmur. Çünki o ödənən vəsaitlər, əhali tərəfindən ödənən vəsaitlər nə olur, mənimsənilir. Sonra da o ziyanın məsuliyyəti kimin üzərinə qoyulur, ödənməsi kimin üzərinə qoyulur, kommunal xidmətlər artırılır, vətəndaşların üzərinə qoyulur. Yəni səndən, məndən, sadə vətəndaşların cibindən soyulub çıxarılır. Amma o da heyrətamizdir, üzr istəyirəm, Fuad Bey, o da heyrətamizdir. Yəni dəmir yolda bu 2 milyard, biz dildə sadələşib, Azərbaycanda 2 milyard, 4 milyard, dünyada Forbes'a daxil olan insanların o sərvətinin hesabıdır, 2 milyard. Yəni necə, ana oturub onda bütün gün kreslə oturub ancaq demək ki, büdcədən Canan bəy, təkcə bizdə nəqliyyat sektoruna Ziya Məmmədov işlədiyi dövr üçün 90 onun işlədiyi dövr üçün mən sizə statistik rəqəmi deyim, 25 milyard dollar o zamanki kursla vəsait ayrılmışdı. Deyəcə nəqliyyat sektoru 25 milyard. Dövlət büdcəsi 25 milyard bəli. Çünki burada həm dövlət büdcəsindən ayrılmalar vardı, həm də xarici kreditlər vardı. Avropa Bankından, Beynəlxalq Valyuta Fondundan alınan
böyük kreditler vardı. Ve onların ödənməsi də kimin üzerine koyulur? Bizim büdcəmizin üzerine koyulur, Azərbaycan xalqının üzerine koyulur. Fərq eləmir. Sabah kimi çıxarırsansə, tutaq ki, Kamranı çıxar, onun yerine Fuadı qoy. Vətəndaş üçün fərqi var mı? Onlar rüşvət alan adı Kamrandır ya Fuaddır? Onun fərqi yoxdur. Vətəndaş üçün önəmli olan nədir? O siyasət dəyişməlidir. Rüşvət olmamalıdır. Vətəndaşın qanunu haqları tanınmalıdır. Baxın, Cavanşir Feyziyevlə bağlı İngiltərə məhkəməsinin qərarı var. Yəni, rəsmi hüquq qərar var ki, bu çirkli vəsaitdir, bu cinayət hadisəsidir artıq. İngiltərə hökuməti onu mənimsəyib. Azərbaycan hüquq mühafizə orqanlarının üzərinə düşən vəzifə nədən ibarətdir? Onlar da onu məhşər ayaqda çəkməlidir ki, sən əgər təsdiqləmirsən, sən bunu işdən də apellyasiya şikayəti vermirsənsə, bu məhkəmə qərarını qəbullanırsansa, bu pulu sən Mozambikdən gedib aparmamısan ki, İngiltərəyə, Azərbaycandan gedibdir. İndi gəl bunun məsuliyyətini daşı. Niyə araşdırma yoxdur? Görürsünüz, yəni burada biz hüquqi dəlillə ölkə daxilində... Nəyə karşılama yoxdur? Adam deyilsiniz ki, həmən Cavanşir meydan oxuyur. Çıxıb meydan oxuyur. Cəmatı meydan oxuyur. Hətta onun bu korrupsiya əməllərindən danışanları ermənilərlə işbirliyində ittiham edir. Yəni, bilirsiniz necədir? Həm də onun göstərir. Jurnalistlərin birləşməsi təhkir sahib olub, onu demək ki, tamamilə təhkir, açıq təhkir edir. Niyə belə özünü arxayına apar? Kamran Bey, çünki adam özünü çox güvəndə hiss edir, çox arxain hiss edir və məsuliyyətdən kənar hiss edir. Əslində o hiss edəsəydi ki, məsuliyyət məsələsi vardır. O çalışardı ki, media ilə, cəmiyyətlə konfrontasiyaya getməsin ki, sabah ən azı, tutaq ki, hansısa formada belə ayaq yeri qalsın özünün müdafiəsi ilə bağlı. Bu adam normalda belə olmalıdır. Bəli, normalda belə də bəli. Məhkəmənin qərarından sonra. Bu adam arxaindir ki, burada xalq heç kimdir, cəmiyyətin ictimai rəyi heç nəyi həll eləmir. Burada onun məsuliyyət məsələsi yoxdur. Ona görə çox arxain şəkildə çıxıb həqarət edir. Onu belə deyək, korrupsiya əməllərindən danışan adamları təhqir etməklə məşğuldur. Adam sən oradan da əgər yox bu ifrat özünə güvəndirsə, özünün belə deyək, o halal işlətdiyi halal ifadəsi doğrudan keçəcəksə, sən ged İngiltərə məhkəməsinin qərarının apellyasiya ver. Niyə apellyasiya vermirsən? Sənin barəndə vəsaitini mənimsə burada. İngiltərədə halal olmur, burada halal olur da demək. Burada sənin vəsaitini buradakı jurnalistlər müsadirə eləmir ki, buradakı Facebook istifadəçiləri müsadirə eləmir ki, İngiltərəli hakim müsadirə edib. Əgər erməni ilə işbirliyi edirsə, sən onu ittiham edir ki, sən ermənilərin maraqlarını yerinə yetirirsən də, sənin pulunu mənimsəyəni qoymuşsan kənara, onun haqqında səndən hesabat istəyənləri sən təhqir edirsən. Deməli, aydın görsənə ki, hüquqi tərəfinə məsələnə girişə bilmir, qəbullanır ki, faktdır, çünki yəni, ortada məhkəmə qərarı var və əksini sübut eləmək imkanı yoxdur. Ona görə neyinir? Bu məsələni danışan insanların üzərinə açıq təhqirlə gedilir ki, yəni siz boş-boş danışırsınız, siz nə qədər deyinsəniz də, nə qədər bu məsələdən danışsanız da, bunun mənə bir isti soğuğu yoxdur. Heç sizin rəyiniz mənim üçün maraqlı deyil. Əslində o, bütün o toplumu əsasən jurnalistlər bilirsiniz də bu xarici dövlətlərə işləməkdə, agenturada belə ittiham edir. Çox qəribə bir şeydir ki, bu millət vəkili, yəni millət vəkili adı var da, deputat. Bunlar biz deputat deyirik. Yəni bu millət üçün, dövlət üçün çalışan bir insan, özü, ailəsi, pullar, buradan götürdü mənimsədi ki, bütün pullar hamısı İngiltərədədir. Və yəni ki, buradan pulları mənimsəyib orada yaşamaq üstünlüyü tuturlar və biz görə-görə, hamımız bunu görürük. O, deməli, xarici agent olmur. Demək ki, İngiltərəyə pul apardığı halda, İngiltərədə ailəsi, evlatlar yaşadığı halda. Amma Bakıda yaşayıb, bunun mənimsədikləri haqqında danışan jurnalistlər agent olur. Çox doğru deyirsiniz. Əslində, Kamran bəy, bu cür ritorika Sovet dönəmindən qalma ritorikadır. Daxili problemi meydan gətirəndə sən xarici agentura ilə bağlanırlar da. Sən, əgər bugün milli mənafiələrimiz baxımından yanaşanda, sən milli mənafiəyə vuran əməli eləyirsən, bu ölkənin qaziləri dərmana möhtac olduğu halda, bu ölkədə o xərçəng xəstəliyinə mübtəla olanlar gedib o evinin əşyasını satıb son qəpiyində aparıb o bahalı dərmanlara verdiyi halda, bu ölkədə minlərlə, milyonlarla insan keyfiyyətsiz dərman alıb, öz səhhətini nəinki müalicə elətdirə bilmədiyi, hətta əlavə problemlər yaratdığı bir halda, sən bu haramın üzərindən, bu belə deyək də, talançılığın, qəddarlığın üzərindən bu qədər pullar qazanırsan, aparıb bunu xarici bankalarda yerləşdirirsən, orada öz ailən üçün dəbdəbəli mülklər, komfort həyatı təmin edirsən və bu millətə vurduğun bu qədər milli təhlükəsizlik baxımından, bu qədər ziyan vurmağın müqabilində sən olursan bu millətin belə deyək də burjuaziyası, bu millətin halal pulunu qazanan şərəfli bir insanı sənin bu əməllərini sorğulayan, bu millətin dərdini dilə gətirən, bu xəstələrin naləsini sözlə sənə çatdıran, bu ölkədə qazinin dərdini gündəmə gətirən adamlar olur bu millətin düşməni, ermənilərin işbirlikçi. Sən
Kim belə deyək də ittiham elədiyin adamların bugün bilet alıb, o sinu azalın hesabına gedib bilet alıb bu ölkədən xaricə gedib bir gəzmə imkanı yoxdur. Kimdə gedib xaricin hələ bir agenti də olsunlar. Sən ancaq ailən xaricdə yaşayır. Yəni o prinsiplə yanaşanda adamlar nə qiymət qoyub ki, heç o adamlar oradan bir həndə bilet ala bilmir. Əgər o prinsiplə yanaşanda İngiltərə bağlı olan sənsən, biz deyirik ki, sən İngiltərədə mülkü, əmlakı olan sənsən və bütün bu proseslər gedəndə təbii ki, yəni bu gün xəbər tutmuyublar ki, bu illərdir onların xəbəri vardı. 100 milyonlarla orada pul dövriyə edirsə, mülklər alınırsa, hesabdan hesaba pullar köçürülürsə, onların təbii ki, xəbəri olur. Təşəkkür edirəm Fadıl bəy gəldiyinizə görə. Əziz dostlar, siz bizim kanalımıza abunə olun, orada like işarəsi var. Onu tıklayın mütləq. Heç də tənbəl eləməyin. Bu siz bunu edəndə bizə yox, bütün Azərbaycan sevərlərə yardımcı olursunuz. Çünki burada danışılanları daha çox insan eşidəcək. YouTube-un özünün alqoritmi var. Bu alqoritmi isə siz müəyyən edirsiniz. Diqqətinizə görə təşəkkürümüz var. Tanrı sizi qorusun.